Deməli, baxaq. Əzəz in arasında adi dərəcə sifət işlənərdi, amma hardship zərfdir. E, sonra isimdir, çətindir ki. Ona görə a-nı y-nı çıxırıq. Əzəz soya sifətlə adi dərəcə ilə işlənir. Soudan sonra da yenə ə, sifət işlənərdi. Hardship isimdir, çıxacağıq. More hardship. Yenə, eee, okay, bu saç harçım. A, C variantını çıxırıq. Saç az yox, saç sətlərdi, qoşa bağlayıcı kimi. Cavab olacaq more hardship, daha çox çətinlik var than response after the fact. Eee, deməli, cavab verməkdənsə 17-də. Aha. Baxaq. Eee, baxmayaraq ki, deyir, iki dil kursu eyni üsulla təşkil olunmuşdu. Eee, demək olar ki, onların hamısı Deməli eyni yaz sistemindən material kurikulumdan istifadə edir dilər. Aha. Deməli baxaq, eee tərcümə əsasən hansı ola bilər? Now on on van. Now no. no, the English course are organized. I ah, also were sorry. Deyir ki, baxmayaraq ki bu iki dil kursundan heç biri eyni, yəni tam da eyni deyildilər. Exactly, cis same way, yeni təşkil olunmamışlar, amma dərələrin kurikulumu, materialları, yazı sistemi eyni idi. Orda nə onu görmədim. Cavabı yeni D variantıdır. Çünki ziddiyyət var, eyni olmasaydılar, eyni təşkil etdirməyiblər, eyni təşkilat deyil, amma ayrı e, sistem hər şey eynidir. E, 18-dən Deməli, e, birinci different businessman. Men var şurada cinsim maçı çədə bilmərik. Ay almışdım ə uh, lisof işədə bilmərik çünki lisofdan sonra azmənasına sayılmayan təkisim gəlir. Uh, B D Y. BD Y hələ ki qalsın. keçirik uh, ikinci tərəfə. bətkə more than did so many zət saç out of form. Əsaç e, zət işdə nədir məsələn? Ona görə B variantı yanlışdır. D və E variantı arasından düşünürük. Mənəcə deyir həmişə deyir ki, o e, qarşılaşıb, deməli, aha, o deyir elə çox müxtəlif biznesmenlərlə qarşılaşıb ki, öz karyerasında. E, o deməli indi onların hamısını çox yaxşı tanıyır, bilir. Yəni elə ki mənasında so zət işdəcək cavab D variantı. 19-da Deməli, onun valideynləri müəllimindən bir məktub aldı ki, onun qiymətini he was ey, onun yaxşı bir tələbə olduğunu deyən bir məktub aldı. Amma deyir, uh, he talk to his friends. Aha. Amma deyir, o dərs uh, müddətində, deməli, dostları ilə söhbət eləyir. İndi yəni əslində müəllim bunu tərifləyir də amma orada çu bat varsa bir əmməsi gələcək. Tərcümə səsendə olacaq ki, amma o dərs ərəfəsində dayanmadan dostları ilə söhbət eləyir incessantly. E, 20-yə baxırıq. Deməli, eee tətilindən ləzzət aldınmı? E, mən deyir, eee deməli, Misirə xoşlamadım, Türkiyə. İndi yəni, Türkiyə ilə bunu müqayisə edəcəyik. Yəni Türkiyə kimi mi deyəcək? Eee birincisi The half of the Turkish, the half of Turkey, Türkiyənin yarısı qədər xoşlamadım. Half as much as Turkey. Bəli, B daha düzgündür. Türkiyəyə qədər də, beləlikdə Türkiyəni xoşladığımdan yarısı qədər deyir, onu xoşlamadım. Half as much as ona görə cavab B variantı düzdür. Türkiyə kimi kimi mənasındadır. Əzəz işlədir. Yonda görsəz onsuz da B variantında da Türkiyə kimi, yəni Tür Türkiyənin xoşladığının yarısı qədər xoş